ki Azərbaycan xalqı bədbəxtdir. Məndən başqa heç kimi seçə bilməz. Mənəm yalnız bu xalqı əsarətdə saxlamaq qadir olan. İlham Əliyev getməsə bu xalqa azadlıq yoxdur. Xalq özünü tanımasa, öz ölkəsinə yiyə durmasa, İlham Əliyev elə yenə də yapışacaq zəli gömüşdən yapışan kimi bu ölkədən. Atasız mülkü de ona miras koya bilərdi. Azərbaycanın dövləti ona miras deyil. Neçə illərdir küçələrdəyəm. 5 gün baş prokurorda yatmışam. 5 gün prezident avarasında. Mənə dedilər, get Barack Obama'ya şikayət yaz. Ya məni deportasiya eləyir ya da zəhmət olmasa özü sürüşdür. Məhkəmələrdə, prokurorlarda sürünməkdəyəm. Bir tane zəhmət fikirdir. Gənclərimiz hamısı işsizdir. Ali təhsilin sonu hamısı. Avtomobil pazarında, sədələş pazarında hambal işləyirlər. Nə qədər İlham Əliyev, onun tayfası hakimiyyətdədir. Bu xalqa azadlıq yoxdur. İlham Əliyev getməlidir Azərbaycandan, bütün tayfasıyla, kəbalətindən İlham Əliyev. Biz belə hökumətdir. Bir il altı ay vermişsiniz, amanət öldürüflər, elə açıqlamırlar ki, kim öldürübdür, nə tərdir. Öz Azərbaycanımız, öz Azərbaycanımız. Öz belə balanı öldürəndə Allah onun balasını öldürsün, ey belə hökumət. Ey belə hökumətin də balasını Allah öldürsün. Gülmünən bala saxladın. Prezident aparatından böyük yer yoxdur. Orada getmişəm, məni sürüyüb şöbəyə salıblar. Burdadır, hamısı da hər, hamısına da şikayətim var. Hamısı da burdadır. Bak bu da ha, bak buradadır. Bunun hamısı prezident aparatından. Orada biri orada böyle. Ne yaparsınız onu? Ay keçen. O yana dedi. Hiç ne eylemedim. O da bir adam. Kesin, kesin arkaya. Kajeri kesin arkaya. Elimi vurma, elimi vurma bana. Kesin arkaya. Elimi vurma bana dedi. Kesin vurmadı, yok kesin arkaya. Yavruları, kadınları. El değmiyor. Aydın da niye gelir bura? Niye gelir bura? Gelir. Yedim. Hukuk müdafiyatçısıdır. Siz ne istiyorsunuz ki? Bak kulağa sen kulağa ben kimim? Bıraktılar. Hayır hanım. Çal. Biz sizler sabahsızlık, ağırsızlık. Nedir? Bir söz soruşup bilmedik. Bir söz soruşup bırakırız. Ha? Xayiş edirəm o cinayətlərin üstü açılsın. Belə bir rəhbara ölüm olsun. Neynəmişdin məni küçələrə üç uşağına salmışsan? 8 ildir məhkəmələrdəyəm. O qanun hansı qanundur ki, məni bu cür ölür dirildir. Nazirlər kabineti ölüyə sənəd verib diriyə. Öldürüblər mənim balamı. İçalatın satıblar Yaşar Həsənov. Başda durmaq şərti ilə hələ açılmır. Haradar şikayət edirsən, prezidentə şeyə yolluyurlar. Xanların üstünə. Müdafiə Nazirliyinə. Hələ açıqlanmır balamın siri. Mənim balamı öldürəni də Allah öldürsün. Bayan Özmanlı. Boşaldı, boşaldı buranı. Bu hala etkilerse. Bir dakika, durma. Aç. Birisi karşılıyor. Hallela, daha hallela. Hallela. Hayretin satmışlar. Kemal'e. Gözlə Kemal. Şərəfsizdir. Kemal, sakit ol. Sonra deyir polis. Kemal, sakit ol. Gözlərim də gözündə. Kemal, xanımın icazə şansını göstər. İlham Əliyev oğlu göstər. Kemal, sakit ol. Oğlum, sakit ol. Məsələdir. 18 yaşımız var. Ya 18 yaşında uşaq. Sən doğru bir keçdin də. 18 yaşından aşağı uşaq. Xahiş edirəm, boşaldın buranı. 18 yaşımız. Siz keçin. Keçin lan sen kimsin? Bu uşağı değil, bu uşağı, bu uşağı. Ha bırak keçin. Hay bala. Hay bala. Hay bala. Hay bala. Hay bala. Bas. Keç, keç de keç. Bas. Keç. Sen ne yapıyorsun? Hayır. İcazı verin. İcazı verin. Hay bala. Hay bala. Hay bala. Hay bala. Boşalın buranı. Medeniyetin olsun az. Ay git bas bıçak al. Saçtı. Bas elini. Saçıldı. İlham Əliyevə sual versinler. Kişi dilerse. Harikta 13 yaşından sen 14 yaşı olan Heydər Əliyevə, balaca Heydər Əliyevə, Dubai'da villa alanda
Hansı ixtiyarla 14 yaşında uşağa ev almaq olar? Ay oğru, ay xəyanətkar. Bir dənə varlı balası ölmür. Kasıbın balasıdır. Kasıbın balası. Kasıbın niyə varlının da balası ölmür? Aydındır, bunları götürdük. Qayla aldıq. Götürün bunları. Qayla aldıq. Aparın içəriyə. Yavaş. Açıldı da şimdi beş öldü. Hiç olmaz. Aç. O senedi götürüm. O senedi götürüm. Yaxşı aparın. Biz de dedi yaxşı başını tərəfə. Aç yaxşı. Aç. Aç yavaş koy yoldaşım. Kocası. Kocası. Aşı koy yavaş. Aşı koy yavaş. Milli Şuranın sabahki sessiyasından bir hafta asılır. Az asıldır ama bir hafta asılır. Biz Milli Şuranın sədrini seçtik, Vahid namizədini seçtik. Gəlin indi onun da seçiminə hörmətlə yanaşaq. Milli Şuranın sədri və Vahid namizədi bizim Vahid namizədimiz olduğuna görə, bizim seçimin sədri olduğuna görə, onun dediklərinə də biraz qulaq açaq. Onun tövsiyəsini nəzərə alaq, onun məktubunu nəzərə alaq. Mən inanıram ki, bunu sabah biz nəzərə alacağıq. Və sabah mütləq və mütləq biz uyğun qərar qəbul edəcəyik. Bu qərar Rüstəm İbrahim Bəyovun məktubunda göstərdiyinə uyğun qərar olacaq. Bu qərar daha təzədən axtarışlar aparmağa hesablanmış qərar olmayacaq. Sabahı aydın, azad, abad olan Azərbaycan vətəndaşlarına, Azərbaycan gəncliyinə müraciət etmək istəyirəm ki, siz deyirsiniz ki... Baxın, yaşamağa yer, oğlu, adıcaq mənsiz general, bilisim qadınların şotunu almasın. Bəli, oxuyun, gəlin kim, 20 lirə həmçiyə, ama gəndə gündəyəm, bir dənə düşümü gəl. Görün milləti qanına çəkibəm. Oxuyun, görün kim olmuşum. Allah verir, kimlər təsdiq edir. Oxuyun, görün. İşte ədliyə nazirini gördülər, ədliyə nazirinin adamları İlham Əliyevə əleyhinə işləyirlər. İnanın mənə, xalqı olar qaldırırlar prezidentin adına, onlar. Biz prezidentimizi təriflədikcə, bizi qaldırırlar ki, hamur eləyən o deyil. Bax, ədliyə nazirindir. Gedin, inanmışsın, gedin, soruşun, görün milləti başına oynaçırlar. Bax, o tərəfə gəlsin, o tərəfə, o tərəfə. Ayıp olsun bu milletin kızları pis yola göndermişsiniz. Necə hakimiyyətdəsiniz siz, hə?
Ben Kürdistan vatandaşım, gelmişim Azerbaycan'da namusla, gayretle döşmeye. Ama adımı şerefsiz dört gidergin saldılar. Sorsun ki ay millet, derdin edip etmezsin. Ne kadar Azerbaycan kızlar sol gönderdiler. Her bir saat okuyabilirsiniz kim olduğunuzu. Oku gör kim olduğunu, onda bize her bir saat. Vermişik, Allah saklı, vermişik gönderdik. Birisiz ne deyirler, birisiz taparatına ediyede. Gönlüm öldürün özünüzü. Ecep olur size. Bu seçkilerden sonra da sözü günleriyeceğiyle böyle dediler. Neyle verdin? Biri sen prokuratör var ha. Bakın döşmüşem. Bizim işimizi bakın. Hansı döşlerde lazım, ne lazım da elen döşmüşem. Bundan kapak erişat attı. Bir de yazık yazık. Rusya'da ne yaşamayacağım? Neye göre yaşamayacağım? Merkemesine bakın. Ben Azerbaycan'da ne işim var? Ne evim var? Sen de köynelmişsin zaten karalım. Çık git işte. Köynelmişsen, köynelmişsen. Milletin mülklerini öldürün. Ayıp olsun bu millete. Ağırız. Ay birisi dedim. Keçeceğim beni. Talep ederim. Bilirim ne lazım da. Sen bana kömeği lazım. Gelin size sakin dayanın 5 dakika. Zamanat bir olmaz. Eylemirler. Bu ülkedeki insanlara kömeği eylemirler kadınlara. İnanın pulu olmayanlara saklanırlar. Hiç bilmem benim zevetim. Sözümü de eylemle. Hiç neden korkmadan derim sözümü. Ayıp ya ayıp. Bir herimsin kimi. 20 milyon dövsün kimi ben kanun talep ederim. Kanun yoktu. Yok.